Ağadadaş Ağayev video görüntülərdən göründüyü kimi hadisə zamanı müxtəlif dərəcəli bədən xəsarətləri alıb və buna görə də ciddi həkim nəzarəti altında müalicəsini davam etdirir. Publika az xəbər verir ki, bu sözləri xalq artistinin vəkili hüquqşünas Asim Abbasov öz şəxsi sosial media hesabında yazıb. O bildirib ki, hadisə ilə bağlı Binəqədi rayon polis idarəsində cinayət işi başlanıb. Stat. Ağadadaş Ağayev həmin gün gecə saatlarında evinə olduqca yaxın olan Medira Hospitalında qulaq nahiyəsindən ağır əməliyyat keçirmiş, həmin gecəni ağrıdan səhərə qədər yatmamış, səhər isə yenidən qulağında şiddətli ağrılar yaranmışdır. Ağrılar dözülməz olduğu üçün o eyvana çıxaraq Medira Hospitalının müafisətçisindən köməklik istəmiş, ondan həkim çağırmasını xahiş etmişdir. Müafisətçinin laqeyd münasibəti, daha sonra isə təhqiramiz ifadələri və təhrik edici hərəkətləri nəticəsində tərəflər arasındakı münasibət gərginləşmişdir. Vəkil bildirib ki, müafisətçi Cəlilov həbsdən yeni çıxıb. Stat. Cəlilov 2013-cü il Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü əsasında Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 144-cü maddəsi adam oğurluğu ilə təqsirli bilinərək 9 il müddətinə azadlıqdan məhrum edilmişdir. O həbsdən yeni çıxıb. Həmçinin Cəlilov daha əvvəl də Rusiya Federasiyasında xuliqanlıq maddəsi ilə məhkum edilmişdir. Yeri gəlmişkən onu da qeyd edim ki, Ağadadaş Ağayevin özü artıq bir neçə ildir ki, ciddi onkoloji xəstədir. Mütəmadi olaraq ağır dərmanlar qəbul edir. Bu səbəbdən də həm fiziki, həm də psixoloji vəziyyəti daimi gərginlik altındadır. Hazırda iş üzrə zəruri istintaq hərəkətləri davam etdirilir. Bu müddət ərzində kütləvi informasiya vasitələrini və media subyektlərini doğruluğu təsdiqlənməmiş məlumatları yaymaqdan çəkinməyə səsləyirəm. Yayılmış video görüntü baş vermiş hadisənin sadəcə bir epizodunu əks etdirir. İş üzrə istintaq başa çatdıqdan sonra həmin epizoda qədər və ondan sonra da olan hadisələri özündə əks etdirən video görüntü və iş üzrə əhəmiyyət kəsb edən digər detallar ictimaiyyətə təqdim ediləcək. Bununla da əsil həqiqət hamıya məlum olacaq. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.